O qiymət cədvəlini də yazmaqdan yoruldum elə. Rusca hardadır? Hə. Heç bilmədim hansı tələbəyə nə qiymət yazdım. Axı. Hə. Fəramaz 5, Nurlan 4, Səbinə 3 balon xiyar turşusu gətirəcək. Hə, qoy bunların qiymətini yazım indidən, sonra yadımdan çıxar. Sonra kim qaldı? Firuzə yaxşı cavab verdi. Aha, Samirə əla cavab verdi. Elxan pis cavab qaytardı. Köpək oğlun uşağı elə cavab qaytardı ki, məndən yaxşıdırp Pampers bağlamışsan. <laughs> <laughs> Görünə qədər qudurub mənim süsməyim sağ çıxardı. Qudurmuş. Alo. Alo. Arvad necəsən? Narahat olma, fampers almışam, hə. Arvad, o elxanı çüncə qoymuşam. Gör deyənib orda? Hə. Nənir, 10 dəqiqədən bir ayağın dəyişir. Dinə adam kişi olar, dəyişməsin. Hə. Özünü bulub dinə ayağın dəyişməkdən sə getsin şarvalarını dəyişsin. Hə dürsəllərlə məktəbə gəlir. Yaxşı, harvad oldu. İspi oxumur, baş-başına gəlirlər, avralanıb çıxıb gedirlər. Hə. Havla. Hamısının sənədləri burdadır. Hə. Kimdir orada? Gəlsin də. Vay məllim. Vay gəlmə <laughs> o lələ. Gəl, gəl. Sən kimsən? Vay! Elxan atası. Əkdəzvidola Elxan atası. Sən Elxan atasına oxşamırsan. Yaxşı oldum anası. Ha belədir lan də? Elxan anası. Mən bu deyə. Bəs səndən arınanı? Vay, bilməmişəm ərim olsun. Dəbəkdə bilənlər məlim onlar. Gəl özünü dolay ha, buna bax qudurub. Bura səni siktə gəlib qlanlıq eləyirsən. Vay, üstümə bozarmı? Gecə tərəfdə danış. Vay, diqqət dayan. Vay. Bırbaq ha, məmnunluq eləmə. Vay saxlı, sən üstümə bozarsan ha. Baqdan elə desən ki mənə. Elə bil özüm burada çırqaçmamsan, qaqa. Vay, çağa qoyumsan bir yoxsa də yan o yerdə sürt göstərmirsən sənə uşaqlara sinibdə anqırma qulağım ağrıyır bu əbbekə bura bir dələr ring sat düzəldəsən boks eləyəy baş belə hey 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 belə nağaşsın axmağın bir axmaq vəktrə çanalla başımı beynimi xarab eləməyə mənim bunlar bax qulağız elxanın atası Mən bilmirəm səni Elxan hardan tutup gətirib. Bilmirəm sən taksi şofürüsən, nəsən. Özünüz bilərsiniz. Mən Elxana qiymət yazmayacağam. Gedin işinizi ilə məşğul olun. Vay müəllim. Qırılmışlar. Vay müəllim. Maqlığas. Görrəm belə yaxşı kişi yoxdur sən. Əlbətcə. Əlimi qələmdəş bel çəkim. Ha? İkisini də çəkim şəkilini. Vay, o tərəfdə dur bilən. Gəl qulağa sə. Eşitdin səni? Hə. 400. Görrəm belə yaxşı kişi yoxdur sən. Hə. Belə, xətirinə dəymirəm sənin. Belə paxırını açıp tökürəm amısın, qaqa. Elxan mə dedi ki, yolda dayanmışdım. Dedi, "Gəl sənə 50 manat verəyim, məlləmə olsa 150 manat verəcəm də." 50 manat verim sənə, get məlləmi dola, elə elə ki qiymətini yazsın. İndi mən də gəlmişəm də məlləm indi məni dəy belə şey etmə də, işsiz, gücsüz adamam he. Elə elə ki indi qazanaq da, yaz sən də belə, mən də sənə hörmət eləyirəm 1-2 3 manat. Dəlazısan, tez o tərəfə birəs. On tərəfə, qaqa. Elxan atası. Aydsan. Sən neçə yaşın bax. Ay mənim 27. Aysagov. İlxan necə yaşı var? İlxan Nigard da səbi Ronaldo-dan 17 yaş onlardır, Qaqa. Aysagov. Onda belə çıxır ki. Hə. Sən 9 yaşında evlənmisən? Hə, yox, e, 5 yaşında bilməmişəm. 4 illik uşağım olub, <laughs> beba. <baya. gülüyor> Noldu? Tanırsansa hə, sən. When it tomli am. E? Yaxşı, gəl səninlə belə danışaq. Mənim başım ağrıdır mə. Yaşlı adamam. A. Görürəm hazır cavab dilli dilavəli bir uşaq olsan. Əjdə sana sual verim. Əgər düzgün cavab versən, qiymətli yazaram sənə. Ver gəlsin. Sənin yox, Elxan'ın qiymətini yazaram. Ver gəlsin. Yaxşı, dinlə məni görüm. Dünyanın göbəyi hardadır? Wey müəllim, mən bunu bilmirəm be. Hə. Dünyanın göbəyi gə? Hardadır o? Yo, çox haşıradın. <laughs> Və dünyanın. Vətəninə yəbəyə qəbatır xətti. Tapdım, qəğa. Necədir? Eh! Yox, yox. Təpa bilmədin. Niyə? Dünyanın göbəyi düşüb. Nətər düşüb, hə? Dünə skoru çağırmışdılar, ağır yük qaldırıb dünyanın göbəyi düşüb. Bu <laughs> eh? <laughs> Və bunu bilmədin. Və qəğa bir dəqiqə dayan. Mür təşirsən məndən. Yo, mür təşir. Bu çamadı mən sarıyıram, sən məni sarıysan, hə? Sən ancaq mənim ayağımı sarıya bilərsən. Dünə Nəzlib çestro tərəfdən. Buna bax. Artur yaşındayam mən səni tanmırsan? Və səxli. Və səxli dedim sənə. Yaxşı, yaxşı quşqırma. Növbətdə sualı səsləndirə görə gə. Zoolog yenə Aron necədir? 1-2 metr olardı. Hə, ola məni qutar görə. Əla səsiimi dinlə. Ah, əsəzimi də səllərlə qutar. Çox gərib. Və tələsərəm başım ağrıdım 50 mat pul verib indi barından gətirəcəksən bir... sözümü deyim qtarım sonra səsiimi dinlə. Hə. Özə danışanda düz ziyan az belə özü və be, ay. Eh, hiss et ki, sən amma bu qədər belə eləmişəm ki, qalmışam belə. Ulağa. Vay, təzələ səsinə də. Vay. Zoologiyadan bir sual verim sənə. Vay, belə gəlsin. Hə. Dünən görün birinci azqıllı qurtlar yanalıb, yoxsa çox qıllı qurtlar? Vay, bunu bilməyinə var, hə. Hə. Az qıllı qurtlar. Niyə? Və Afravdan istəyin gətirdin, niyə görə? Vay, kaqa, Afravdanın adına istəsən gətirəm bura. Soq qıllı qurtlar yaranıb, qaqa. Hə. Hə, 2 il 3 ildən sonra baxıb ki, qaqa bu qədər qıl olaq. Hə. E, Harı gediblər <laughs> dəlləyə? Hələ ondan sonra az qıllı qurtlar çoxalıb. Vay vay. Qoba belə. Harda avar-avar gəlib məni tapdım. E? Növbətə sualını verə. Fizikadan sual vermək istəyirəm sənə. Hə, bel gəlsin. Ba, fizikada sürtünmə qanunu var, sıxlıq qanunu var. Pa, məsələni fizikada həll eləyəndə birinci sıxlığı nəzərə almaq lazımdır, yoxsa sürtünməni. Vay, well, elibətdə ki, sıxlığı. Niyə görə birinci sıxlığı? Avtobusdan isin gətir. Vay, well, ki kişi sən ayıbdır, sənə belə söhbət eləməy. Bilirsən nə? Kəs o tərəfə. Qaqa, birinci sıxlığı nəzərə alırsan. Avtobusda getmirəm, sən qəqa basabas. Həm sıxlıq. Sıxlandıqdan sonra sürtünməni nəzərə alırsan. Paça <laughs> düşdünə. Sıxlıq olmasa sürtünmərdən olsun, qaqa. Ba Elxan atası, mən ağsaqqal kişiyəm. Sən düzgün demədin. Sən yadında saxla, sən hələ cavansan. Sürtünmək istəyən sıxlığa baxmır, sürtünür. Yadında saxla. Hey, qaqa, düz cav vermədin. Və səni kimi sürtünən çox görmüşəm. Sonra qardaşı atası gəlib onu belə yaxşı sürüyür. Tədə. Vay e? e, nə ipətə sual nə verə. E? Oy, e? de gör nə sə mənə sual verirsən. Sən bilirsən Əlifbada neçə hərif var, qoca? Əlifbada? Hə, qara yerə soxum səni. Əlifbada 32 hərif var. Gör məni necə dan. Ana görəsən bütün müəllimlər belə deyir, qoca, Əlifbada 33 hərif var. 30-cu ardən çıxdı. 33-cü hərif bizim hərifdir. Vay. E? Başda düşdün nə, e, qoca? Bunu pis çalmışıq ora. Bundan sonra məktəbdə 33-cü hərfi keç. Where are we? İngilistədə var, bizdə də var. Əşi quta görə ürəyim ağrıdır. Hə. Sizin var, sizin idi qəqə. Qulağas. Və iki dənə qulağım var, bayaqdan ikisini də atmışam. Hansı atmışam? Yenə Fiskadan sual vermək istəyirəm. Amma görüm hə. Bax, təsəvvür elə bu dağdır. Kimə? Operator? Bura bax. Dağ kim oğlandım məşəl hə? Bax bu dağdır. Hə. A, dağın zirvəsindən aşağı sürüşkən bir yoldur. Aha. Yollar buzludur. Hə, Qaqa, tezlək-tez qutar bu yolu. Dağın yuxarısından aşağı 5 kilometrdir. Hə. Burda da məktəb yerləşir. Hə. İndi burdan Firuze adlı qız dərsdən çıxır, dağın ətəyində onların evləri var. Evə getmək üçün saatda neçə ilə sürüşməli idi ki, evə çatsın? Vey, məllim, kəşsəsə, hə? vərişsə, hə? <laughs> gedip, vay müəllim, bilmirisən, xəstəsənə. Alıq qəlibəswallar verirsən, ay Fruzəlin orada nəzarlar var. Dərsə gedib, vay dərsə məktəbi dağın ətəyində kim tikib hə orada? Əşə e sual verirəm, o saatdan necə nə sürüşməli idi ki, evə çatsın? Vay müəllim, o Fruzə sürüşdə gedib evə çatmayacaq. Niyə? Vay ayağı sürüşkən qıza baxdan gedib evə çatar hə, axsaq qal. <laughs> <laughs> Ey xanatasın. Vay, mənə bax. Gəl baxıram. Sen, Sardan, sən sərdən məni dolamısan ha? Nə olur bənim? Sən o paralel sinifdə oxuyansan. Arzuman deyirsən? Ha? <laughs> ha? Sən indi mən Elxana sənə görə qiymət yazıram. Oy müəllim, zərafət elədim də. Sən indi bilirsən, zərafət eləməyəcəksən. Müəllimi dolamaq 2. Oy müəllim, zərafət elədim də lağa etsən. İcilərbə bax, ha? Hamısı içilər deyə. Hamısı. Məlləm. Və sən bilirsən ki 2000-ci ildə mənim başmağığır padişah gəlib. Mənim dünüm yazan anam bir solo müəllim. Nə, kimin oldu. Nə oldu 2010-cu? 2010-cu ildə müəllim alamı itirdim. Həllah rəhmət eləsin. Suna bilirsən ki, müəllim 2012-ci ildə müəllim şad xürrəm günlərim oldu. Fəxrlə oldu. Nə oldu çə? Anamı tapdım. Ah, <laughs> cəhənnəm <laughs> ol bayıra. Ay müəllim. Axmaqın biri axmaq, qollayıb məni. <laughs>